ağıllı ve meneviyatlı insanlar mütləq şehadet arzusundadır. Çünkü insan əbədiyyət aşiqidirsə, oturur hesablayır ki, əbədiyyətdə ən uca zirvə hansıdır. Baxır görür ki, bu bədəni baha qiymətə verməyin yolu, bu bədənin haqq yolunda aradan getməsidir. Bu fanatizm deyil, bu ağıllı, çox ağıllı adamlardır ki, orta ağıllılar bunları başa düşmür, bunları belə deyə də fanat hesab edirmiş. İdeyalar uğrunda, məsələn, canından keçir. Xeyr, bu ilk növbədə ağıllı adamdır. Ağıllı adam. Bilir ki, mən əbədiyyət yolunun yolcusuyam və oturur hesablayır, görür ki, bu yolda ən böyük qazanc onsuz da torpaq altında gedəcək bədəni verib daha böyük bir şey qazanmaqdır. Allah da vəd verir ki, biz şəhidlərə sorğu-sual eləməliyik. Qanının ilk damcısı torpağa düşdüsə, vəssalam, bütün günahları bağışlanır. Şəhidlər məhşərə gələndə buyurur peyğəmbərlərin, hamısı onlara təzim eləyib ayağa duracaqlar. Peyğəmbərlər şəhidləri hörmətlə qarşılayacaqlar. Şəhid nə mənzərələr görür, nə hallar görür ki, onu təsəvvür eləmək mümkün deyil.